Bismillahirrahmanirrahim. Səhər televiziya kanalının hörmətli tamaşaçıları, hər vaxtınız xeyir olsun. Əzizlər, bir daha mənə və digər həmkarlarıma bu səadət nəsib olub ki, siz əzizlərin xidmətində və qulluğunda ola. İlahi həyat verilişini inşallah bugün sizə təqdim edəcəyik və inşallah bugünkü verilişimizdə sizin diqqətinizi cəlb edəcək. Amma bugünkü verilişimizi bir tarixi hekayəni, qısa tarixi hekayəni nəql etməklə başlayıram. Bir gün Mədinə xanımlarından bir nəfər Həzrət Zəhra sallallahu əleyhanın məhzərinə çatdı və o Həzrətdən bir sual soruşdu. Həzrət Fatimə sallallahu əleyha ona cavab verdi. O xanım digər bir sual soruşdu və yenə cavabını aldı. O xanımın sualı ona çatdı və Həzrət Fatimə sallallahu əleyha ardıcıl cavablarını verdi. Bu anda o xanım xəcalətləndi və dedi, bundan artıq sizə zəhmət vermirəm. Amma Həzrət Fatimə sallallahu əleyha açıq üzlə dedi, sənin nə qədər sualın var, soruş. Əgər bir kəsə 100 dinar pul verələr ki, bir ağır yükü apara damın üstünə, o şəxs bu pulu nəzərə alsa yorular mı? O xanım dedi, yox. Dedi, onda bizim də sizin suallarınız müqabilində, onların cavabını vermək müqabilində aldığımız mükafat o mükafatdan minlərcə qat yuxarıdır. Ona görə də heç vaxt biz yorulmazıq. İnşallah bir qısa fasilədən sonra əziz hörmətli qonağımızla birlikdə verilişi başlayacaq. Hörmətli qonağımız Cənab Hüccətül-İslam vəl-Müslimin Həbib Məhəmməd Nəcaddır. Salam deyirəm sizə. Təşəkkür edirəm ki, yenə bizim verilişimizdə iştirak edibsiniz. Ümid edirəm bu hekayə ilə oxudum verilişin əvvəlində. Bizim suallarımız sizi yormasın inşallah. İnşallah. Keçən verilişimizin əvvəlində İslami ölkələrdə baş verən son hadisələrə bir işarə etdik və təəssüflə bəzi ifratçı müsəlmanlar əslində adları müsəlmandır. Yəni, onlar ürəklə iman gətirməyiblər. Bəzi hadisələr İslami ölkələrdə baş verir ki, son vaxtlar müsəlmanların ürəklərini kədərləndirib. Qum Elmiyyə hövzəsində də böyük etirazlar oldu, həmçinin Məşəddə, həmçinin digər şəhərlərdə. Və ərz olsun ki, bu vəziyyət təəssüflə davam edir və Peyğəmbərin böyük səhabəsi Hücr ibn Udəyin qəbrini söhməklə ona hörmətsizlik etdilər, həmçinin başqa yerlərdə və kədərli hadisələr olduqca çoxalıbdır. Söz verdiniz ki, bu barədə bizə danışasınız, bu məsələlər niyə baş verir, Vəhabiyyət adlanan qrup nədir, hansı zamandan bunun kökü yaranıbdır və bu barədə müsəlmanların ayıqlığı necə olmalıdır? Bəli, əuzu billahi minəş-şeytanir-rəcim, bismillahir-rəhmanir-rəhim və bihi nəstəin, innəhu xeyrun nasirin və muin. Bəndə də salam ərz edirəm həm sizə, həm əməkdaşlarınıza və o belə əziz, mümin və təqvalı bacı qardaşlara. Vəhhabilik ki, bir çox da ömründən keçmir. O zaman ki, İngilistan qudrət sahibi oldu və hiss elədi ki, müsəlmanlar əgər birləşsələr, eləyə bilərlər, hər bir qudrət sahibinə xətər və təhlükə salsınlar. O zamandan müsəlmanlar içində təfrəqə və demək olar, aralarında ixtilaf salmağa başladılar. Məsələ, şiələr içində bəhaiyyəti
yola saldılar ki Şiə etiqadına onlar heç inanmayıblar. Şiə dininə inanmayıblar. Aynen. Amma Şiədə olan iman imamətə görə onu dəyişdirib bir ayrı cür mətrəh ediblər və deyirlər ki, lazım deyil hətta sən İslam dinində olan əhkamı riayət eləyəsən, namaz möhkəm tutulmur, orada qadınlar üçün heç bir çətinlik örtük və hicab barədə olunmur. Hər cür bir günah görürsən, əncam vermək orada çətin tutulmur, amma ancaq deyir ki, biz İmam-ı Zamana inanmışıq və hər bir neçə ildə bir İmam-ı Zamanda zuhur edir və onların imamı sayılır. İndi bilmirəm heç neçəminci imama çatıblar. Bu şiələr içində, əhl-i sünnət içində də təəssüflər olsun ki, vəhhabiyyəti yola saldılar. Vəhhabilikdə bir etiqad idi ki, daha artıq həmbəlilərin içində yayıldı və gücləndən sonra Ərəbistan ölkəsində ediyə bildi, əsası din sayılsın, etiqad sayılsın və bütün əhl-i sünnət Ərəbistanda vəhhabi deyildi. Amma onlar ki, güc və qudrət sahibidirlər. Maliyyə gücləri də yuxarıdır. Bəli, maliyyə qudrətləri daha artıq da hükumətə bağlıdırlar. Onlar vəhhabidirlər ümumiyyətlə. Və çün öz ölkələrində bütün onlar için namaz kılmağa iznləri var. Gərək vəhhabiyyət əqidəsində olsunlar. Yoxsa onlara nə məscid verilir, nə pul və məvacib verilir. Ona görə əziz mömin bazı qardaşlarımız ki, Məkkəyə gediblər, bilirlər, Mədinədə, Məkkədə hər yerdə namaz istəyirlər, qılırlar, ibadətlərini yetişələr. Bir çox xəşin, acıqlı bir köbut bir şəxslərlə üzləşirlər ki, bəli. Ki ancaq dindən iki sözdən artıq da demirlər, dinin bu qədər gözəllikləri var. Yaşayış tərzinə bu qədər ayəmiz, rivayətimiz, peyğəmbərimizdən gözəl-gözəl sözlər var. Onların hamısını qoyublar qırağa. Və ancaq niyə siz məsələn peyğəmbər ki dünyadan gedib ona hörmət bəsləsiniz, niyə imamlar ki dünyadan gedib bəqi qəbristanına gedib hörmət bəsləsiniz, niyə nə Məkkədə gedirsiniz Əbu Talibə, nə Xədicəyə hörmət göstərirsiniz? Ancaq sözləri dindən bu olubdur ki, niyə ölülər üçün, keçmişdə olan böyük insanlar üçün siz hörmət qayılsınız? Mənə belə gəlir ki, bu belə nə dindir, nə eləyə bilər dünyanı idarə etsin beləncə bir əqidə, beləncə bir inam. Amma təəssüflər olsun ki, eləyə bilibdir hal-hazırda müsəlmanlar içində ixtilaf salsın. Eləyə bilibdir təəssüflər olsun ki, İslamın o görkəmini pis görkəm eləsin dünyada. Hər kəs baxır, deyir bəcə, müsəlmanlıq elə budur ki, qan tökəsən, müsəlmanlıq budur ki, döyüşəsən, müsəlmanlıq budur ki, heç kəsinə əlaqə salmayasan. Əlbəttə, bunlar hətta İslamın lab o əsası düşmənləri ilə, İsrail kimin ölkə ilə dostluq salırlar, amma Əhl-i Beyti sevənlərlə görürsən ki, düşmənçilik salırlar. Və hətta öz işlərində əhl-i sünnətlər ki, məsələn, Pakistanda, İndiyada, ya Əfqanistanda və başqa ölkələrdə əhl-i sünnətlər ki, Əhl-i Beyti sevirlər. Onlarla daha artıq düşmənçilik elirlər. Mən özüm öz gözümlə görmüşəm onları necə təhqir edirlər, onları necə hətta rahat döyürlər Mədinədə, Məkkədə. Niyə sən, məsələn, gəlib Peyğəmbərin bu sahabəsinə hörmət bəsləyibsən? Gərək, əziz mümin bazı qardaşlar, müsəlmanların hamısı
Cereh aylalar bilələr İslam dininin iki dənə şuarını Allah Məkkədə ehya edib. Mən belə özümə düşündürürəm ki, Allah əgər öz Kəbəni, Məkkəni öz evi adlandırıbdır, istəyib onu simvol eləsin bütün dünyaya ki, mən istədiyim ölkə nəcür olmalıdır, mən istədiyim yer nəcür olmalıdır. Əsas iki dənə şey istəyib bizdən, bir əmniyyət istəyib ki, Məkkə gələ əmn olsun, bütün əmin, insanlara əmn amanlıq olsun, əmin, olsun. Bütün insanlar özdə. İkincisi, qiyamən linnas. İnsanları qaldırsın, Allah'a yüksətsin, Allah aparsın. Yani her sen her yönde istiyorsan özün dereket o megamin şahsiyetini kaldırırsan elm üzere de ahlak üzere de din üzere de fark etmez. Elə sen Allah'a yakınlaşsan. Çünkü Allah bütün bu üstünlüklere malikdir. Ona göre sen Allah'a yakınlaşsan. Buyurur bu iki tane cereh xüsusiyyət bir dini ölkədə olsun, çok dini bir məmləkətdə edirəm. Olsun. Vəli biz görürük təəssüflər olsun ki, Vəhabilər bir əmniyyəti aradan aparıblar. Bir də əslən gözləri götürmür ki, müsəlmanlar inkişaf etsinlər, müsəlmanların ölkələri daha artıq elmə yoxunlaşsın. Nə qədər bir ölkə bir qolay istəyir ki, inkişaf etsin, karşısında dayanılır ve ihtilaf salınlar arasında. Çok teşekkür ederim. Bugün hamımız oyaqlığa ve agah olmağa çağırılmışıq. Hazreti Ayetullah Əl-Uzma Xamenei, İran İslam Respublikasının rəhbəri buyurublar ki, bugün xəbis İngiltərəli siyasetçilerin, onların tutələri ve kurdukları siyasetlere göre Müslümanlar birbirlerinin kanın tökürler. Bu təəssüfləndirici haldır. Hamımız oyaq olmalıyıq. İnşallah ki, yaxşı gələcək bizim için vardır. Hacı, icazə versəz bugünkü verilişin suallarından birincisini eşidək. Salam. Son vaxtlar bədən forması üzrə çalışan idmançıların şəkillərinin yayılması və mağaza və küçələrdə onların satılmasının hökmü nədir? Bəli, sual aydındır. Figura olan, figura üçün olan bəzi adamlar vardır ki, onların şəkilləri ümumiyyətlə satılır. Gənclər bunu öz otaqlarına vururlar, bəlkə də bilmirəm, əlaqələnirlər belə bir zadına, bunun günahı var. Əsasən kişilərin beləncisi bir şəkilləri mənə belə gəlir ki, eybi olmasın və günah sayılmasın. Qadınların əgər beləncisi bir şəkilləri ola ki, bədənlərində paltarları kamil olmasa, yəqin işqalıdır, vardır və günahdır. Beləncisi bir şəkilləri evdə saxlamaq da düz deyil. Amma her bir şey ki insanı Allah'tan uzaq eləyə, her bir şey ki insanın imanını azalda, her bir şəkil veya her bir səs ki insanın imanına zərər, ziyan yetirsə, bunlar haramdırlar və mütləq onlardan çəkinməlidirlər. Əgər yəqinləri olsa ki bu haramdır və ondan günah olunacaqdır onun vasitəsilə, onun alımı, satımı, alveri haramdır və o pula malik ola bilməz. Çox sağ olun. İkinci sualı mümkün olsa əziz həmkarlarım ekranda göstərsinlər. Salam, ümidvarıq ki, bu sualı cavablandırasınız. Bəzi vaxtlar xəstəxanalarda xəstələrə sidiyə görə son şlanqları qoşurlar. Belə olduğu halda xəstə yuxulu, oyaq və yaxud namazda olduğu vəziyyətdə ondan sidir çıxır. Görəsən, bu şəxs namazını başqa vaxtı yenidən qılmalıdır, yoxsa o halda qıldığı namaz yetərlidir?
Bəli, xahiş edirəm buyurun. Bəli, xəstələrin özlərinin vəziyyəti adi bir insanlarla fərqlidir. O adam ki, sağlamdır, ondan fərqlidir. Əgər namaz vaxtı çatır və bunun adicə öz namazını dəstəmaz alıb və qılıbdır, namazı düzdür və lazım deyil, sonradan da qəzasını yerinə yetirsin. Çalışsın, baxsın, görsün o zaman ki, ondan sedih və ya ayrı bir şey dəf olmayan vaxtı eləyə bilsə, qılsın, o zaman daha yaxşıdır. Yoxsa elə adicə özünə heç xəbəri yoxdur, heç bilmir nə zaman bu dəf olunur bədənindən, özündən asılı deyil. Qıldığı namazlar düzdür. Və acaba bu xəstələrin buyurduğu ki, şəri əhkamları fərq eləyir. Misal üçün bir şəxsi ki, qolunda bir yara vardı. Bunda deyirlər bu cəbirə dəstəmaz almaq. Bu barədə biraz izah edəsiniz ki, ibadət məsələsi əhkamı o qədər vüsəti var, təfərrüatı çoxdur ki, hər bir insan eləyə bilər, hər şəraitdə ibadətini eləyə. Bu barədə biraz danışır. Baxın, üçün bu çox müfəssəldir. Hər bir xəstənin, hər bir vəziyyətində ona görə bizim şəri hökmümüz var. Biri görürsən, xəstəliyinə görə gücü azalıb, eləyə bilmir, ayağa dursun. Ona deyirlər, otduq yerdə də qılsan, namazın düzdür. Heç otura bilmir. Deyirlər ki, uzandıq halda qibləyə sarı döndərin, namazın qılsa düzdür. Dəstəmaz ala bilmir. Deyirlər ki, ayrı adam hətta eləyə bilər, köməklik eləsin. Halbuki sağlam adam gərək dəstəmazını özü alsın, suyu da özü gətirsin. Heç kəsə gərək əziyyəti çeşməsin. Aynen. Amma bir xəstədən o intizar yoxdur, o gözlənilmir. Xəstə eləyə bilər, bir başqası onun dəstəmazına köməklik eləsin, dəstəmazını alsın. Əgər məsələn bədənində bir yara var, dəstəmaz yerinin yarası var, suyun zərəli yoxdur, elə adizə eləyə bilər, dəstəmaz alsın. Aynen. Amma əgər su vurmaq o cür bir yaraya ziyanı olsa, onda eləyə bilər, o yaranın üstünə bir təmiz parça qoysun və hər yerini qolunun ya üzünün şey, yara vardır. Hər yerini yara olmayan yerlərin hamısını yusun. Fəqət o yerə ki, yarası var, əlini yaş-yaş o parçanın üzərindən çəkəcək və onun dəstəmazı düzdür və eləyə bilər. O dəstəmazla namaz qılsın. Lazım deyil, hətmən yaraya su vura və öz bədəninə ziyan yetirə. Əgər o işi də görsə, yəqin ki, onda günah sayılır, yəni bəli, o işi görə bilməz. Allah icazə vermir ki, insan özü özünə ziyan yetirsin, öz bədəninə. Hı. Yarası ki, çətin toxtayan yaralar var bəzən, su dəysə daha artıq mümkündür ziyan yetirsin. Vacibdir ki, hətmən cəbirə dəstəmaz alsın. Bəli, çox təşəkkür edirəm. Bəli, hacı İcazə versə, digər bir sualı inşallah əziz həmkarlarım ekranda göstərsinlər və biz cavabını acadan alaq. Üzü ülgüzlə qırxmaq fisq hesab olunur. Üzü qırxmaq üçün bərbərin aldığı pul haramdır. Haram almaq fərzi ilə əgər halal malla qarışarsa, xümsün hesablanmasına görə xüms yenidən ödənməlidir mi? Bəli, acaba sual bəli, aydındır. Bəli, sual edən şəxs məlumdur ki, dinin əhkamı ilə də tanışdır. Bəli. Və istəyir öz müctəhidinin şəri məsələsini bilsin ki, fətvası nədir. Yoxsa belə dərc şəriətlə tanış olmayan. Bəli. Bəli, üzün tükünün qırxmasını, yəni çaqqalı qırxasan ülgücünə bu haramdır. Bəli. Ehtiyatı vacib üzrə Həzrət Ayətullah Xamneyinin fətvasına əsasən haramdır. Və əgər bu üz qırxmaq üçün bir nəfərə pul verəsən, o pulu o ala bilməz. Yəni o pul da ona haramdır. Düz qazancı deyil. Bəli, düz qazancı deyil. Çünki haram yoldandır. Bəli. Əgər o pulu bilir ki, kimdən alıbdır, vacibdir onu qaytarsın ona. Əgər bilir ki, nə qədərdir, amma bilmir kimdən alıbdır o pulu, onu sədəqə verməlidir o tərəfin, onun tərəfindən, o adamın ki, ondan alıbdır.
Əgər nə bilir nə qədər alıb, nə bilir ki, kimdən alıb, əgər bilir təxminən nə qədər o pulu ayırmalıdır, biraz da ehtiyatla artıq ayırsın pulundan. Bilsə ki, yox, eləyə bilmir, ayırsın. Bəzi adam işte görürsən, çox pul alır birindən, birindən az pul alır. Hesablama olmaz. Hesab nə qəddir. O pul ki, ona qatışıbdır bu pul, onun o puldan xumsunu ayıracaqdır. Yəni, 5-dən birini ayıracaq və xums verməlidir. Bəli. Qalan puluna, əgər ilin axırında xums ilinə yetişdi, artıq pulu qalsa, onun da xumsun yenidən verməlidir. Bu xums fəqət o haramı pulundan ayırmaq üçün idi. Yoxsa xums sayılmır. Aca bu termin, yəni bu istilah və termin şəri istilahı ilə desək, tələffüzündə təxmis kəlməsidir. Bəli, təxmis. Təxmis nə üçündür? Yəni ha zamanlar lazım olur? Təxmisi iki yerdə işlədirlər. Bir, əgər insanın o gəliri o ilin axırında o günü ki özünə xums ili sahibdir. O zaman əgər keçən ilinin varından artıq gəlsə, məsələn bildir, mən o zaman xumsumu vermişdim, 100 min tümən pulum qalıb və evdəki olan da vəsailim ki işlətməli vəsaildir, məsələn 50 min tümən dəyərində vəsail varımdır. Ətdən, düydən, beləncisi bir şeydən. Gələn il hesabladım, gördüm ki, mənim əlimdə olan pul olub 120 min tümən. Evdə olan vəsaildə, məsələn, bir 30 min tümən də onlar çoxalıblar. Yəni, 80 min tümənlik də ətdən, düydən, zətdən var. Yəni, mənim 50 min tümən artıq gətirmişəm. Keçən ilə nisbət. O 50 min tümənin 5-dən 1-ini verməliyəm. Bəli. Yəni 10 min tümənini Allahın yolunda xums verməliyəm. Bəli. Çünki buna təxmis deyirlər. Amma bir cürə də xums var ki, pulumda həlalından həram qatışıb. Mən bilmirəm bu pulların nə qədri halaldır, nə qədri haramdır. İşlirəm, indiyə kimi də bilmirdim ki, saqqalı ülgücülə vurmaq haramdır. Və elə pulumda qatışmışdı bu pul. Ayın axırında bir nəfər gəldi, dedi ki, sən bu işi görürsən, aldığın pullar hamısı haramdır. Mən çoxlu işlər görmüşəm, tükəz atmışam, təmizləmişəm, görmüşə heç biri haram deyildi. Amma hal-hazırda ki, olan əlimdəki pulun haramla həlal qarışıbdır. Bu cür bir yerdə əgər bu pulun 5-dən 1-ini Allah yolunda versə, da o paç olar o pul, o haram pul. Ondan təmizlənər və o pulla eləyə bilər, öz vacib əməllərini əncam versin. O cür bir pulla uşağına yemək alsa, onun təsiri, mənfi təsiri olmaz. Bəli, əlbəttə üzün tükünü azaltmağın eybi yoxdur. Yox, ülgücülə vurmaq. Ülgücülə vurmaq, o biraz. Onda vacib ehtiyat buyurduz, o yanına mənə. Vacib ehtiyat da bu deməkdir ki, yəni bu müctəhidi ki, ondan biz təqlid edirik. Bunun fətvası budur ki, haramdır. Amma bu müctəhid deyir ki, eləyə bilərsən başqa bir müctəhidin fətvasından sən əməl eləyəsən. Əgər başqa bir müctəhid haram bilmirsə, sən eləyə bilərsən, ondan təqlid eləyəsən bu məsələdə. Bu məsələdə. Yalnız bunu. Amma əgər yox, sən deyirsən ki, mən ancaq bu müctəhid hər nə fətva veribdir, ona əməl eləməliyəm, elə vacibdir, gərə tərk eləyəsən bu işi. Bəli, çox təşəkkür edirəm, çox kifayət qədər izahat verdiniz. Bir dənə digər sualı da inşallah biz eşidəcəyik. Hacı, mümkün olsa gələn verilişimizdə xums barəsində bizə danışarsınız. Xums nə üçün verilir, necə verilir, hansı yollarda verilir, bu barədə inşallah biz söhbət edəyərək. Bəli, əziz həmkarlarım, xahiş edirəm bir başqa sualı göstərin. Salam, əgər ağız və yaxud burundan qanaxma namazın əvvəlindən onun sonuna yaxına qədər davam edərsə, namazın hökmü nədir?
Bəli, hacı, sual aydındır. Vaxtımız da təqriblə bir dəqiqə yarım. Bəli, bu məsələdə yenə də xəstələrin barəsindədir. Ərz elədim ki, xəstələrin əhkamı sağlam insanlarla fərqlidir. Bəzi insanlar var ki, görürsən, elə burnundan və ağzından və ancaq hətta mümkün yarasından bədənində bir yara var. O yaradan elə qan mütəmadi qan gəlir və kəsilmir o qan. Nə qədər namazın vəxti var? Məsələn, azan deyilib hal-hazırda ta gün batana qədər də mənim bir 5 saat vaxtım var. Bu 5 saatda mümkündür bu qan kəsilsin. Mən o qədər dözəcəyəm ki, qan kəsilir. Amma görürəm ki, az qalır gün batsın, hələ qan kəsilməyib. Əgər vaxt azdırsa və namazın vaxtı aradan gedirsə, onda elə qan gələ-gələ eləyə bilər namaz qılsın, fəqət çalışsın ki, o qan nə qədər başarsa paltarına və bədəninə dəyməsin. Məsələn, bir parça tutsun burnunun qabağına və ya ağzının qabağına və ya o yuxud yaranın üstünə bağlasın bir cürlüğünə ki, eləyə bilsin, qılsın. Əgər də yenə də çıxdı, dəydi, işqalı yoxdur, namazı düzdür. Çox təşəkkür edirəm, hacı, izahatınıza görə və cavablar ki, bu veriliş üçün və bu suallar üçün verdiniz. Əziz həmkarlarım, bugünkü vaxtımız da sona çatır. Hamınıza mehriban və mütəal Allahdan müvəffəqiyyətlər və səadətli günlər arzu edirəm. Sağ qalın.